Hər kəsə salam. Bugün məhlullar bölməsinə başlayırıq. Birinci bölməmiz həll olma, həll olma misalı. Video başlamazdan əvvəl kanala abunə olsanız, video like atsanız çox sevinərəm. Bu mənim üçün çox önəmlidir. Biz başlayaq demək birinci suala. Deyir, hansı maddə suda həll olmur? Suda həll olmayan çöküntülərdir uşaqlar. Barium SO4 də həmçinin çöküntüdür. Ona görə birinci sualda C variantı olur. Temperaturun azalması ilə qazların həll olması necə dəyişir? Uşaqlar, qazların həll olması artır. Temperaturla qazların həll olması tərs asılıdır. Baxırıq üçüncü suala. Təzyiqin artırılması ilə bərk maddələrin həll olması necə dəyişir? Uşaqlar, təzyiq bərk maddələrin asılı deyildir. Ona görə 3-də dəyişmir götürürük deməli cavabı. Deməli, temperaturun dəyişməsi ilə suda həll olma KH qazlarda necə idi? Tərs idi. Yəni, temperatur azalanda qazlarda artır idi. Amma təzyiq bərklərdə təsir eləmir, yəni dəyişmir. Təzyiqin azaldılması qazların suda həll olmasına necə təsir göstərir? Azaldır. Qazlarla düz asılıdır uşaqlar. Təzyiq azalanda qazlar azalır. Amma temperaturla qazlar necə asılı idi? Tərs asılı idi. Temperatur artdıqda hansı halda hər iki maddənin həll olması artır? Demişdik, temperatur biz qazlarla tərs idi, amma bərklərlə düz asılıdır. Yəni, artanda artır, biz seçməliyik bərkləri. Baxın, D variantına kalium, xlor, natrium, bor, bunlar bərk haldadılar uşaqlar. Bu da CO2 qazdır, N2 qazdır, SO3 qazdır, burada da qazdır. Ona görə cavabımız qaldı 5-də D variantı. Təzyiq artdıqda hansı halda hər iki maddənin suda həll olması artır? Uşaqlar, qazlar. Qazlar dedik təzyiqlə necə asılıdır? Düz asılıdır. Artanda artır, azalanda azalır. 6-da da qaz olan, baxın, SO2, N2O, bunlar qazdılar uşaqlar. Gəldik 7-ci sual. Hansı maddənin həll olması təzyiqdən asılı deyil? Bərklərin uşaqlar. Bərklərin dedik təzyiqdən asılı deyil. Bərk olan cavabımızda baxın Y variantında kalium 2, SO4, natrium, NO3 bunlar bərkdir. Oksigen qazdır, NO2 qazdır, CO2 qazdır, SO2 qazdır. Deyir, hansı maddələr suda həll olmur? Çöküntülər uşaqlar. Baxın, bir dəmir S suda həll olmur, bir də kuprum S. Bunlar çöküntüdür uşaqlar. 1, 4. Suda həll olmur. Suda həll olur deyir. Burada da deməli biz 1 ilə 4-ü çıxarıq, 2 ilə 3-ü götürərik. Yəni, yenə B variantı olmuş oldu. Hansı maddələr məhluluncu sual deyir, hansı maddənin məhlulunu qızdırdıqda kütlə payı artır? Uşaqlar, biz deməli burada bir götürürük natrium OH-ı, bir də götürürük kalsium klorik. İndi izahını verək. Deməli, uşaqlar, biz deyirik ki, kütlə payı artması üçün biz bir qaz götürməməliyik. Çünki kütlə payı artır. Çünki qaz uçub gedir, bu zaman kütlə payı azalır. Ona görə biz uçucu olmayan birləşmələr götürməliyik. Qaz kimi uçub getməyən bir birləşmə götürməliyik. Və yaxud da su, məsələn, deyə bilərik. Eyni zamanda su itəndə məhlulunda kütlə payı neyinir? Artır. Kütlə payımız artır, su gedir, məhlulun kütlə payı artır. Deməli, uşaqlar, baxın, HNO3 və NH4OH, yəni azot turşu və ammiak məhlulu uçucudur. Yəni, qızdıranda turşu gedir və həmçinin ammiak çıxaraq məhlulun kütləsini azalda bilər. Ona görə biz burada həm natrium OH-ı götürürük, həm də kalsium klorikini götürürük. Ona görə cavabımız eləyir B variantı. İndi 11-ci suala baxaq. Deyək ki, hansı maddələrin məhlulunu hazırlamaq olmur? Uşaqlar, burada isə biz götürürük natrium hidrid və kalsium karbid. Niyə? Məsələn, natrium hidridi götürsək əgər, bu su ilə reaksiya verir, hidrogen qazı yaradır. Düzdürmü? Məsələn, natrium hidrid üstə gəlir, su alınır, natrium OH və hidrogen qazı uçub gedir. Yəni, sadəcə həll olunur. Neynir? Su ilə aktiv bir reaksiya verir və H2 çıxır. Kalsium karbiddə su ilə reaksiya girəndə isə asetilin qazı alınır uşaqlar. C2H2 alınır, bir də kalsium OH2 alınır. Bu zaman C2H2 əmələ gəldi və yəni qaz əmələ gəldi. Ona görə biz buradan kalium OH-la kalsium NO2-ni götürmürük. Çünki bunlar suda asanlıqla həll olur. Ona görə biz natrium hidridlə kalsium karbidi götürürük ki, bunları hazırlamaq olmur. 3, 4 və 11-ci sualda oldu cavabımız D variantı. Gəlin baxaq deməli 12-ci suala. Nə deyir 12-ci sualda? Baxın, 10 qram kalium 2SO4 verib bizə. 10 qram barium SO4 verib bizə və 10 qram da dəmir SO4 verib. Deyir, 20 dərəcədə hansı qablarda duzların verilmiş kütləsi suda tam həll olar?
Uşaqlar, suda həll olanlar bilirik ki, kalium SO4 və kalium 2SO4 və dəmir SO4. Çünki barium SO4 nə idi? Çöküntü. Deməli bu suda həll olunmur. Ona görə biz 1 ilə 3-ü götürürük. Barium SO4 yadınıza saxlayın. Çöküntüdür. Qeyd edeyim bunu da. Barium SO4 çöküntüdür. 1-3 o da oldu cavabımız A variantı. 13-də yenə deyir hansı həll olar? Yenə gümüş plüvüm SO4 suda həll olmur. Natrium 2SO4 həll olur, sink SO4 həll olur. Deməli 2 ilə 3 Y variantı. Deyir həll olma əmsalı nədir uşaqlar? Həll olma əmsalı müəyyən temperaturda 1000 milli həll edicidə, məhlulda deyil. Həll edicidə doymuş məhlul əmələ gəlməsi şərtlə həll olan maddənin qramla miqdarına həll olma əmsalı deyilir. Baxın, həll olma əmsalı müəyyən temperaturda 1000 milli həll edicidə doymuş məhlul əmələ gəlməsi şərti ilə həll olan maddənin qramla miqdarına həll olma əmsalı deyilir. Bunu da qeyd elədik. Həll olma əmsalının bizə deyir ki, vahidini göstərin. Həll olma əmsalının vahidi uşaqlar qram bölək litrdir. Deməli, həll olma əmsalının vahidi qram bölək litrdir. Yəni cavab D variantı. Baxın, elə burada göstərib həll olma əmsalı mötərizə yazıb qram bölək litr. İndi gəlin məsələlərə keçək. Deyir 170 qram suda maksimum 112 litr NH3 həll olduğunu bilərək bu maddənin həll olma əmsalını qram bölək litrlə hesablayın. Gəlin bunu biz 16-cı suala. Gəlin birinci verilənləri qeyd eləyək uşaqlar. Baxın nələr verilir bizə. Deyir ki 170 qram su, yəni suyun kütləsini verib. Mən yazıram bura M su. Nə qədərdir? 170. Sonra nə verim? 112 litr NH3-də həll olduğunu bilərək. Baxın 22-14 litrdən nə qədər NH3 həll olur? 17 qram. Baxın buradan yazıram. 22-14 litrdə 17 qram. Bəs o zaman verib burada bizə 112 litr. 112 litrdə nə qədərdir? Bilmirəm. X. Biz buradan X-i tapsaq alırıq ki, cavabımız nə eləyir? 85 qram. Aha. Bu 85 qram aldığımız isə NH3-ün kütləsidir. Yəni MX yazıram. 85 qram. Daha sonra bizə nə istəyir? Həll olma əmsalı istəyir. KH istəyir. KH uşaqlar tapanda MX yuxarıda yazılır. M su isə məxrəcdə yazılır. Və vurursunuz 1000-ə. Bu da düsturumuzdur. Deməli, KH-ın tapılması üçün həllecini yuxarıda, həlleci dediyim MX yuxarıda yazılır. Aşağıda isə nə yazılır? Həlleci, yəni su yazılır. Vururuq nəyə? 1000-ə. Baxın, KH bərabərdir. MX-in nə qədərdir? 85. Su nə qədərdir? 170. Bölürəm 170-ə, vururam 1000-ə. Bu da bu 1000-dir, 0-dır. O deyilir uşaqlar 500 qram bölək litr. Yəni cavabımız neçədir? C variantı elədir. İndi baxırıq 17-ci suala. 17-ci sualda nə deyir bizə? Deyir ki 50 qram duz müəyyən temperaturda 200 milli suda doymuş məhlul əmələ gətirir. Bu duzun həmin temperaturdakı həll olma əmsalını hesablayın deyir bizə. Deməli, verilənləri gəlin qeyd eləyək. 50 qram duz. Tamam, duzumuz 50 qramdır. Suyumuz 200 millidir. Bizdən nə istəyir? Həll olma əmsalını istəyir. Baxın, həll olma əmsalının düsturu nə idi? KH bərabərdir MX bölək M suyun kütləsi vuraq neçə? 1000. İndi KH-ı tapıram, bərabərdir. Kütləsi nə qədərdir? 50 qram. Deməli, 50 qram duz. 50-ni yazdım yuxarıda. Su nə qədərdir? 200. 200 də yazdım məxrəcdə və vururam 1000-ə. O da eləyir bizdə 250.
250 hansı variantdır? B variantıdır uşaq. Tamam, gələk baxaq. Növbəti suala. 18-ci suala baxırıq. Deyir, müəyyən temperaturda nə deyil, müəyyən temperaturda duzun suda doymuş məhlulunu 250 qramında 50 qram duz varsa, duzun həll olma əmsalını hesablayın deyir. Yenə həmin qaydada həll edirik uşaqlar. Deməli, KH-ı tapmaq üçün mx bölək m su vuraq min düsturundan istifadə edirik və o şəkildə KH-ı tapırıq. Deməli, KH bərabərdir mx. Duz nə qədərdir? 50. M su nə qədərdir? Yəni, əgər 50-si bu duzdursa, deməli 200 də nədir? Sudur. 200 də məxrəcdə yazdım. Vurdum 1000-ə. O da elədi bizdə 5, 250. 250. 18-ci sualda da cavabımız nə oldu? B variantı oldu. B variantı. 19-da. İndi baxın, 120 qramı duzdursa, onda biz 220-dən 120-ni çıxarıq. Nəyin kütləsini taparıq? Suyun. Deməli, 200 qram bizdə nə var? Su var. Deməli, KH-da tapmaq üçün KH bərabərdir. Duzun kütləsini sürətdə yazıram. Duz nə qədərdir? 120. Su nə qədərdir? 200. Vururuq neçəyə? 1000-ə. 5. 5-i də 120-yə vuran deyil, yerinə 600. 600 hansı variantdır? B variantıdır. 20-ci suala, bax, natrium NO3 verib SO2 verib. Natrium NO3 bərk haldadır, SO2 qaz halındadır və həll olunmanın temperaturun asılılığını verib. Deməli, biz bilirik temperaturdan suda həll olmasına görə qazlar tərs asılıdır. Yəni, tərs asılıq hansı variantda SO2 ilə D variantında görürük. Və natrium NO3 bərk haldadır, o isə temperaturun həll olmayla düz asılıdır. Yəni, cavab D variantı olur. 21-də eyni şəkildə. Kalium NO3 bərkdir, CO2 qazdır. Deməli, bərklə düz asılı olacaq, qazla tərs asılı olacaqdır. Kalium NO3 artsın, CO2 isə azalsın. Hansı variantdır? C variantıdır. 21-ci sualda. 22-də. Suda həll olan məhlullar və suda həll olmayan məhlullar var. Suda həll olanlara biz doymuş məhlulu qatı halda olur. Suda həll olmayanların doymuş məhlulu duru halda olur. Suda həll olmayanlar çöküntülərdir. Hansıdır çöküntü? Deməli, durular da deməli, düzdürmü? Hansı çöküntüdür? Bir, gümüş SO4 çöküntüdür, bir də kuprum SO4 çöküntüdür. Çöküntü də doymuş məhlul nə halda olur? Duru halda olur, düzdürmü? 1 və 4 C variantında. Ancaq kalsium SO4, magnezium SO4 bunlar qatı haldadır. Çünki niyə? Doymuş məhluldur və suda həll olurlar. Baxaq. 23-cü suala. Deyir, doymuş məhlul qatıdır. Suda həll olanları seçməliyik biz. Suda həll olan bir şəkərdir. Bu C12H2211 şəkəri göstərir. Bir də natrium OH suda həll olur. Ona görə 2 ilə 3, 23-cü sualda cavabımız nə eləyir? Y variantı eləyir. 24-də durudur, həll olmayanları götürməliyik. Deməli, biz burada. O da 2, 3, gümüş xlor və kalsium SO4 həll olunur. A variantı. Gəldik 25-ə. A qram maddə, B qram suda həll etdikdə alınan doymuş məhlulda maddənin həll olma əmsalını hesablayın. KH bərabər nəyə? MX bölək M su vuraq 1000-ə. Düzdürmü? MX-imiz nədir? A-dır. M suyumuz nə qədərdir? B-dir. Çünki B qram suda deyir həll elə. A-nı vurarıq 1000-ə, bölərik nəyə? B-yə. O da Y variantında göstərilib. 26-da nədir? Deyir, məhlulları qızdırıblar.
İlk anda onlardan ayrılan X və Y maddələri müəyyən edin. Aha. H2SO4-ü qızdıranda su ayrılır. H-xlorda isə su ayrıla bilməz. Çünki suyun formulu H2O-dur. Burada oksigen yoxdur axı. Elə H-xlorun özü ayrılır uşaqlar. Ona görə cavabımız nə oldu? A variantı oldu. 27-yə baxırıq. Deyir ki, 60 dərəcə Celsiusdə 1 litr suda doymuş məhlul hazırlamaq üçün götürülmüş maddələrin kütlələrinin artma sırasını göstərin. 60 dərəcə Celsiusdə. Burada dayanıb natrium klor, burada dayanıb kuprum sodu, burada NH4 xlor. Hansı çoxdur? NH4 xlor. Artma sırası istəyir. Deməli, ən az natrium idi, sonra kuprum SO4 oldu, sonra NH4 xlor oldu. O da oldu cavabımız A variantında. Baxırıq 28-ə. Deyir, müəyyən temperaturda 250 qram 20% duz məhlulu üzərinə 10 qram həmin duzdan əlavə etdikdə doymuş məhlul əmələ gəlir. Bu duzun həmin temperaturdakı həll olma əmsalını tapın. Birinci 250-nin 20%-ni tapaq. 250-ni vuraq 20-yə. Bölək 100-ə. O da eləyər 50. Bizdə deməli 50 nədir? Baxırıq 28-ci suala. Baxın, 250-nin 20%-ni tapdım. Elədir 50 duz. Sonra 250 qram idi axı ümumi məhlulumuz. Onun 50-si duzuyca 200-ünə su qalır. Düzdürmü? 200-də su eləyir. Sonra deyir, üzərinə 10 qram həmin duzdan əlavə etdikdə doymuş məhlul əmələ gəlir. Bu duzun həmin temperaturda həll olmasını tapın. Uşaqlar, KH bərabər idi. MX bölək M su vuraq 1000-ə, düzdürmü? Bir də əlavə edir, 10 qram həmin duzdan. Bir də X-in üzərinə gəlirəm 10-u. Çünki suyun üzərinə gələ bilmərəm. Yalnız duzu əlavə olunubdur. MX-im 50 idi, düzdürmü? 50. 50-nin üzərinə 10 gəlirəm, suyum da 200 idi. Bölürəm 200-ə, vururam 1000-ə. O deyir, eləyir 300 edir uşaqlar. 28-də oldu 300. 29 və 30 eyni suallardır. 31-ə baxaq bir dənə. Deyir 800 30-31 eynidir, 31 izah edeyim. Deməli, deyir ki, 800 qram 20% duz məhlulunu doymuş hala gətirmək üçün məhluldakı suyun yarısını buxarlandırdı. Duzun həll olma əmsalını hesablayın. 800-ün 20%-ni tapırıq, eləyir 160. Tapdığımız bu 160 duzdur. Sonra biz 800-dən 160-ı çıxırıq, 640 qram isə nə tapırıq? Su tapırıq. Və deyir, yarısını buxarlandırılır. 640-ın 320-sini buxarlandırırlar, yarısını. 320-si qalır. Daha sonra nə deyir? Duzun həll olma əmsalını tapın. MX bölək M su, yəni 160 duzumuz var idi. Suyumuz nə qədər qaldı? 320. 320-yə böldürük. 1000-ə vururuq, cavabımız deyir 500. O da olur bizdə A variantı. Baxaq 32-ci suala. Deyir, qrafik əsasən X maddəsinin həll olma əmsalını müəyyən edin. T20 dərəcə Celsiusdə. KH bərabər idi nəyə? MX bölək nəyə? M suya. Düzdürmü? X-imiz baxın göstərib burada M-dir. M suyu isə məhlulun 200-düsü. M suya nə qədər qalır? 200 minus M qədər su eləyir. Və vururuq 1000-ə, o da eləyir A variantı. 1000 vuraq M, bölək 200 çıxaq M. Cavabımız nə oldu? A variantı. 33-də də həmin qaydada. 300 M-ə vururuq, bir də 300-dən M-i çıxırıq. 300 M-ə vurmuruq, 1000-i M-ə vururuq, bölürük 300 çıxaq M-ə. Nə doğrudur? Baxın uşaqlar. Həll olma temperatur Celsius. Burada nəyi bilməlisiniz? X artıb, düzdürmü? Y azalıb. Uşaqlar, həll olma ilə tərs asılı olan qazlardır. Qazlar temperaturla tərs asılıdır. Temperatur artanda azalır. Temperatur artanda azalır. Deməli, qazlar tərs asılı. X deməli bizdə bərkdir. Bax, bu yazıram. Y nədir? Qazdır. Deyir, Y kaliuminoç ola bilər. Xeyr, Y-imiz nə idi? Qaz idi. Kaliuminoç bərkdir. Ona görə bu səhvdir. X O2 ola bilər. Xeyr, X bərkdir. O2 qazdır, ola bilməz. Y N2 ola bilər. Bəli, N2 qazdır, qaz ola bilər. 35-ə baxırıq. Deyir ki, uşaqlar burada nəyə baxmalısınız? Baxın, temperatur artıb. X-da da həll olma əmsalı verir. Görürsünüz yuxarıda. Həll olma isə nə gibi artıb? 300 idi həll olma olub, 340. Temperatur artanda əgər həll olma artırsa, bu nədir? Bərkdir. Deməli, X nədir bizdə? Bərk. Amma Y temperatur artanda həll olma azalırsa, o isə qazdır. Deməli, X-imiz bərkdir, Y-imiz nədir? Qazdır. İndi gəlin qrafiklərə baxaq. Baxın, X-i tapdıq bərk, bu yazıram. Y-i tapdıq nə? Qaz.
Həll olma, məsələn birə baxaq. Biz deyirik ki, x nədir? Bərk. Bərkin təzyiqdən asılılığı yox idi. Düzdürmü? Qazlarla necə asılı idi? Amma tərs asılı idi. Qazlarla düz asılı idi. Ona görə 1 düzdür və 2 düzdür. Amma 3-də baxın nə deyib? Təzyiqlə tərs asılı. Xeyr. Asılı deyil ümumiyyətcə. 1 ilə 2 Y variantı. 36-ya baxaq. X, Y, Z maddələrin həll olma hədlərinin əsasən ifadələrin hansı doğrudur deyir. X, Y, Z A-da həll olma əmsalıdır. T1, T2, T3. Eyni şəraitdə X-in həll olması daha azdır. Baxın, X-in həll olması daha azdırmı? Xeyr. Z-in həll olması daha azdır. Daha azdır. Deyir ki, dəqiqədən baxın uşaqlar bir daha. T1-də budur, tamam. T2-də budur, T3-də budur. Aha. Deyir T1 temperaturuna Z-in həll olması daha azdır. Bəli, uşaqlar, Z daha azdır həll olması. Ancaq X daha çoxdur, Y ondan çoxdur, Z-də Y-də Z-dən çoxdur. Aha. Deməli, X ən çox olandı, Y daha sonra çoxdur, Z-də ən az olandı. Deməli, X-in həll olması daha azdır, xeyr, X həll olması ən çox olandı. 2-də nə deyir? Deyir, T1 temperaturuna Z-in həll olması daha azdır, bəli, Z daha azdır. T2 temperaturunda Y-in həll olması Z-in həll olmasından çoxdur, bəli. Ona görə cavabımız nə elədi? 2 və 3. 36-da cavabımız C variantı oldu. 37-yə baxaq. Doğrudur. Baxın, yenə burada Z ən az olandı. Bəli, Z ən az olanı 1 düzdür. Z-in həll olması Y-in həll olmasından azdır. Xeyr. Düzdür, özür sayın. 2 də düzdür. 3-də nə deyir? T1 temperaturunu deyir, ardıcılıq belədir. Z böyük, yox, tərsinə olmalıdır. X böyük Y-dən, o da böyük Z-dən olmalıdır. 38-ə baxaq uşaqlar. 38-in izahına burada yazmışam. Gəlin 38-in izahına baxaq. Deməli, nə deyir? 30 dərəcədə 200 qram suda. Deməli, suyun kütləsi nədir? 200 qram və su 200 qramdır. X duzunu həll etdi 250 milli, yəni V molyar həcm 250 millidir. Molyar həcm dediyim, mayenin həcmi, özür sayın, 250 millidir. Həmin temperaturda bu duzun həll olma əmsalı 500 qramdır. KH-ın 500-dür. Deyir, alınan doymuş məhlulun sıxlığını tapın. Uşaqlar, biz KH düsturunu bilirik, düzdürmü? MX bölək M su buraxmayın. Baxın, KH deyib 500-dür, tamam. MX-i bilmirəm, zaten MX tapmalıyım. Suyum da 200-dür. Vururam minlə, buradan MX tapıram ki 100-dür. MX-im 100-dür, suda 200-dür. Məhlulu tapdım 300. Sıxlığı tapmağa nə var ki? Məhlulun kütləsini biz həcmə bölsək, oradan taparıq, yəni 300-ü 250-yə bölsək, oradan taparıq 1,2. Bu şəkildə həll eləmiş olduq. Yəni, siz buradan götürüb 200-ü 250-yə bölə bilməzsiniz. Siz tapdığınız, verilən bu 200 suyun kütləsidir. Bəs sənə duzun da kütləsi var axı. Duzun da kütləsini tap, sonra məhlulunu tap, yəni 200-dən 100-ü topla 300 qram. O 300 qramı böl 250-yə sən sıxlığı tap. Nəyin sıxlığını tapırsan? Bir doymuş məhlulunu. Zaten səndən burada deyib ki, doymuş məhlul. Yəni, məhlulunu tapmalısan. Bu yenə belə oldu. Məhlul tapmalısan. Aha, baxaq indi 39-cu suala. Nə deyir? Deyir, müəyyən temperaturda 32 qram natrium 2 SO4 vuraq 10 mol su kristal hidratını 82 qram suda həll etdikdə doymuş məhlul əmələ gəlir. Natrium 2 SO4-ün həmin temperaturda həll olma əmsalını hesablayın. Baxın uşaqlar, natrium 2 SO4 vuraq 10 mol suyun emerini verib bizə 322, bir də natrium 2 SO4-ün emerini verib 142. 322-nin tərkibində 142 qram natrium 2 SO4 var. Bəs 32,2 qram da kristal hidratda nə qədər var? X. Buradan X tapırsınız ki, nə qədər eləyir? 14,2. 14,2 səndə tapdığın duzun kütləsidir, düzdürmü? Bəs onda su nə qədərdir? 32,2-dən də çıxırıq 14,2, suya tapırıq 18. Düzdürmü? İmum məhlul necə taparaq? Suyun 18-dir, 82 qram da sudur. Yəni suyu tapıram da ümumi su. Da yazın. Ümumi su. Bu tapdığım ümumi sudur. Ümumi su isə eləyir 100. 82 qramı buradadır. 18 qram da biz tapdıq. 100 qram.
İndi KH tapmaq üçün nə edirik? Duzun kütləsini suyun kütləsinə bölürük. Duzu nə qədər tapmışdıq? 14/2. Su nə qədər tapdıq? 100. Vururuq 1000-ə, o da eləyir neçə? 142. Baxaq 40-cı suala. Aha, 40-ı da yuxarıda yazmışam. İndi bir-bir izah eləyək. Deyir 20 milli suda, 10-cu sualda deyir 20 milli suda 5 qram X duzu həll edilir. Yəni 5 qram X duzumuz qalsın. Bu məhlulu əldə edəcək doymuş məhlul gətirmək üçün hansı təcrübə edilir? Yəni KH-ın axırda 400 alınmalıdır. Buna fikir verməlisən. 2 qram duz əlavə edilir. Bax 5 qram KH-ın düsturu nə idi? Birinci onu gəlin yazaq. MX-i bölürdük neçəyə? Nəyə bölürdük? M suya bölürdük. Düzdürmü? MX-i bölürdük M suya. Duzun kütləsi nə qədərdir? 5-dir. 2 qramda əlavə edilir nə qədər eləyir? 7. Baxın, sürətdə yazmışam. Suyun kütləsi nə qədərdir? 20. 20-yə bölürəm. 1000-ə vuranda 350. Bizə isə 400 lazımdır. Deməli, 1 səhvdir. 2 də deyir, 7,5 milli su buxarlandırsam. Buxarlandırsam nə də? Yəni, sudan 7,5 milli çıx. 20 milli suyum var. 20-dən 7,5-ini çıxıram, 12,5. Duzum da elə 5 qram qalır. 5-i bölürəm 12,5-ə, vururam 1000-ə. Eləyir, bəli, bu 400. İkinci düzdür deməli. Üçüncüyə baxıram. 5 qram X duzu əlavə elə. 10 milli də su əlavə elə. 5 qram X duzu əlavə eləsəm, 5-in üstünə 5 gələrəm, 10. Buraya yazmışam. Onu da bölərəm 30-a. 30-u hardan aldım? 20 milli idi. Üstünə də 10 gələndə elədi 30. Bunu da, yəni ona da 30-a bölüb 1000-ə vuranda 400 eləmir. Deməli, düzgün cavabımız nədir? 2-dir. D variantı. 41 də eyni qaydadır. 42 də eyni qaydadır. 43 də eyni qaydadır. Gəlin biz baxaq 44-də. 44-də nə edirik? Baxın uşaqlar, deyir su əlavə olduqdan sonra duzun suda 10% məhlul alınarsa X-i hesablayın. Deməli, X nədir bizdə? Su. 40 qramda doymuş məhluldur. 1000 qramda KH-dır. Düzdürmü? 1000 milli suda, yəni deyir ki 1000 qramdır. Onda bizim ümumi məhlulumuzun kütləsi nə qədər eləyir? 2000. 1000 üstə 1000 gəldi, elədi 2000. 2000-də nə qədərdir? 1000 qram. Bəs 40 qramda məhlulda nə qədər olar? X. Yəni, belə çıxır ki, 2000 məhlulumda 1000 qram duz varsa, bəs 40 qram məhlulumda nə qədər duz var? Tapdım ki, buradan 20 qram. Heç sevmirəm bu belə eləyəndə. Bir də eləməyəcəm. Tapdıq ki, nə qədərdir? 20 qram duzdur. Omega tapanda uşaqlar 10% məhlul deyir. 10% məhlul omega deməkdir. Omega da bərabərdir. Düsturunu buradan yazsam. Burada nə edirsiniz? MX-i bölürsünüz M suya yox. M məhlula. Yəni su ilə duzun kütləsini M məhlula. Duzun kütləsi 20 qramdır. Sürətə yazmışam 20. Bölmüşəm. 40 nədir? Məhlulun kütləsidir. Bir deyir ki, nə qədər su əlavə eləyərəm. Üstəgəl x qramda su. Vuraram 100-ə, bərabər eləyərəm. Məhlulun faiz nə qədərdir? 10-a. Bərabər eləmişəm 10-a. Baxın burada. X da buradan çıxıb 160. Bura 45-ə baxırıq. Uşaqlar, əgər Q sıfırdan böyükdürsə, baxın, deməli, müsbət Q-dur. Bu isə mənfi Q-dur. Müsbət Q qazlardadır uşaqlar. Mənfi Q da bərklərdədir. Aha, bərklərdə mənfi Q-dur, qazlarda müsbət Q-dur. Bunu belə yadınızda saxlayın uşaqlar. Sonra gəlin, yəni X-in aqreqat halını tapdıq ki, qazdır, Y-in aqreqat halını tapdıq ki, bərkdir. İndi baxın, bərklər həll olmayı necə asılı idi? Düz asılı idi, düzdür temperaturuna. Deməli, 3 getməlidir Y-ə. Eyni zamanda təzyiqlə də asılı deyillərdir. Bərklər təzyiqlə asılı deyil, həm də həll olmayla, yəni temperaturuna düz asılı. 1 ilə 3 gedən Y-ə, o da cavab D variantında. 2 də deyir ki, qazlar temperaturuna tərsdir, bəli. 40 da eyni qaydadır, bax. Müsbətdirsə qazdır, mənfidirsə bərkdir. Müsbət, deməli bu nədir? Qazdır. Mənfidirsə nədir? Bərkdir. Müsbətdirsə qazdır, mənfidirsə bərkdir. O şəkildə yazırsınız. Gəlin 47-yə baxaq. Deyir 50 dərəcədəki 800 qram doymuş məhlulu 20 dərəcədək soyutduqda sıxlığı 1,25 olan məhlul alınır.
Alınan məhlulun həcmini hesablayın deyir. Baxın uşaqlar. Biraz aşağı enək. 600 burada duzun kütləsidir, amma 1000 milli məhlulda, düzdürmü? 1 litrimiz 1000 millidir axı. Milli ilə hesablayın deyə zaten bizdə. 1000 üstə gəl 600, 1600 bizim məhlulumuz eləyir. 1600 məhlulda nə qədər duz var? 600 qram duz var, düzdürmü? Və 800 qram doymuş məhlulda nə qədərdir? X. MX. Buradan MX tapdım ki 300 qram duzum var. Bunun 300'ü duzsa 800'dən 300'ü çıxdım. Aldım ki 500'də nəyim var? Suyum var. Keçdim ikinciyə. 1000'də 250'dirsə, yəni 1000 millidə 250'dirsə, o zaman 500'üm də nə qədərdir? 500'də hardan aldım? 250'nin də üstünə 500'ü hardan aldıq? 250 və 250. Düzdürmü? 500'ün nə qədərdir? Oradan tapdıq ki 125 duzdur. Bəs nə qədəri sudur bunun? 250'dən 125'i duzdursa, 125'i də nədir? Sudur. Suyu biz tapdıq ki, ümumilikdə bir yerdə 500'də gəl 125'dir. Yəni 625'dir suyun kütləsi. Suyun sıxlığını da verib, bax 500 buradan suyu aldıq. 125 də buradan suyu aldıq. Cəmi ilə də 625 su. Bizdən də nə istəyir? Həcmi istəyir. Rho bərabər nə idi? M bölək V idi, düzdürmü? Rho bərabər idi M bölək V-yə. Bizdən burada V-ni istəyir. V-ni tapanda M rho-ya bölürük. M-imiz 625, V-imiz də nə qədər? 1,25. O deyilir bizdə neçə? 500 elədi. Baxırıq 48-ci suala. Deyir, X hansı maddələr ola bilər? Təzyiqlə duz asılılığını göstərir. Bərklər asılı deyildi təzyiqlə. Deməli, qazları götürməliyik. 1-lə 3. Burada da təzyiqlə asılı deyil, bərkləri götürməliyik. Düzdürmü? Deməli, götürürük bir natrium ionoid, bir də kalium kloroid. Bunlar bərk haldadılar. 50-ci suala baxırıq. Nə deyir? Nə doğrudur? Həll olma əmsalı temperaturdan asılı olaraq dəyişir. Bəli, bu düzdür. Temperaturun artması ilə qazların suda həll olması artır. Xeyr, temperaturla tərs asılı idi qazlar. Təzyiq artdıqda qazların suda həll olması artır. Bəli, düzdür, amma bərklərin asılı deyildi. Həll olma əmsalının vaydı qram bölək mi oldu? Xeyr, qram bölək litrdir. 4-də səhvdir. 51-də nə deyir? Nə doğru deyil? Bunun tərsini götürəcəyiz uşaqlar. Gəlin biz baxaq 56-cı suala. Deməli, KH-ı verib 280 qramda neçə qram duz var deyir. Düzdürmü? Həll olma əmsalı nə idi? KH bərabər idi MX bölək M suya. Vurur duz 1000'ə. Düzdürmü? İndi həll olma əmsalını 400 verib, amma bizə nə MX-i verib, nə M suyu verib. Bu ikisinin cəmini verib 280. Və neçə qram duz olduğunu soruşur. Deməli, birinə A desək, birinə B desək, 2 dənə olmuş olur. Ancaq biz bunu belə eləyə bilərik. Məsələn, yazsaz ki, A plus B, məsələn, A-ya deyərsiniz duzun kütləsi, B-yə deyərsiniz suyun kütləsi. A ilə B eləsin 280. Məxrəcə yazarsınız, məsələn, A duzuydu, düzdürmü? Duz A bölək B, vuraq 1000, buradan bərabər eləyərsiniz 400-ə. Buradan A ilə B arasında nisbət tapırsınız. A ilə B-ni müqayisə edib 280-ə bərabər edirsiniz. Düzdürmü? O şəkildə tapmaq olar. Gəlin yazaq. Deməli. Buranı silim. Deməli, silək buranı. 56-cı sualı izah edək. Deməli, biz nə dedik? Dedik ki, A ilə B-nin cəmi 280 qramdır. Və eyni zamanda KH yazsaq, yəni A-nı B-yə bölüb, 1000-ə vursaq, bərabər eləyər 400. O zaman A bölək B bərabər eləyər 400 bölək 1000-ə.
Düzdürmü? 2 0 buradan gelir. 2 0 buradan gelir. Burada gelir 2 böl 5. A 2'dir. 5A bərabərdir 2B'yə. Düzdürmü? A 2K deyərik. Buraya yazıram. A 2K'dır. B nədir? 5K'dır. 7K bərabərdir. Cəmi 280 daxil. 7K bərabərdir 280'ə. K da bərabərdir 40'a. A onu da eləyər bizdə 80. B nə eləyər bizdə 45'ə onda 200. Deməli, duzun kütləsi nə qədər elədi? 80 qram. 56 oldu 80 qram. Eyni şəkildə 57'ni yaza bilərsiniz. Gəlin 58'ə baxaq. 58'dən işlədir uşaqlar. 220 faizini tapırıq. Neçə eləyir? 40 qram eləyir. Deməli 40'ı duzdursa 160'ı sudur. Bizə nə deyir? Deyir ki 120 qram duz əlavə eləyəsiz. 120 qram duz. Aha. Baxın biz tapdıq ki burada 40 qram duzumuz var. Düzdürmü? Nə qədər suyumuz oldu? 160 qram suyumuz oldu. Aha. KH bərabər idi. MX yəni duzun kütləsi və M su. Suyun kütləsi. Vuraq 1000'ə. KH bərabərdir. Duzun kütləsi 40 idi və 120 qramlı duz əlavə olunub. Yəni 40 üstə gələk 120. Suyun kütləsi nə qədər idi? 160. Bölək, vuraq 1000'ə. 160-160'a böləndə 1, biri də 1000'ə vuranda 1000. Cavabımız nədir? 1000 eləmiş oldu. 59 da bu şəkildə uşaqlar. Biz 58'i tapdıq. 58 də bu şəkildə. 59 da onun eynisidir uşaqlar. Baxaq. 200 ml üstə 5 qram X maddəsi həll olunub. Həll olunma misalının temperaturdan asılı qrafikinə əsasən bu temperaturda məhlulu doymuş hala gətirmək üçün neçə qram X maddəsi əlavə həll edilməlidir. 30 dərəcə Selsiyə baxın. Həll olma misalı nə qədərdir? 200'dür. Və baxın. Bu 1000 millidədir. Düzdürmü? Qram bölək litr, yəni 1000 milli deməkdir. 1000 milli. KH-ımız nə qədər oldu? Buradan yazaq. KH-ımız oldu 200. Suyumuz 1000. Bax, su 1000 milli. Məhlulu tapmamışdan əvvəl biz nə istəyir bizdən? Bizdən x qram maddə əlavə olduğunu soruşur. 1000 millidə nə qədərdir? 200 milli. KH 200'dür. 200 qram maddə daha doğrusu. Maddə. Bəs o zaman 200 millidə nə qədərdir? 200 milli soruşuraq. X. Buradan tapırsınız X2 40 qram maddə. 5 qramı var. Nə qədər əlavə olunmalıdır? 40'dan da 5'i çıxarsınız. 35 almış olarsınız uşaqlar. 35. Eyni şəkildə 61 də qayda ilə həll olunur. Yenə yazırsınız ki 1000 millidə 200'dürsə, baxın yazıram 1000'də 200'dürsə, bəs burada 300 milli verir. 300 millidə nə qədərdir? X. Buradan 200'ü hardan aldım? Bildiniz uşaqlar. Çünki 30 dərəcədə 200'dür KH. 200 qramda elə maddəni göstərir. X da buradan, yəni 1000 millidə olan maddəni göstərir. X da buradan eləyir 60 qram. 60 qram. 60'dan da 50'ni çıxır, çünki 50'si var. Nə qədər əlavə olunmalıdır onu tapmaq üçün 50'sini çıxırız. O da eləyir 10. Aha, 61 də nə elədi? 10 elədi uşaqlar. Baxaq 62-ci suala. 40 dərəcədə 50 milli suda X həll edilir. Hazırlanan doymuş məhlul 20 dərəcədə soyudulan neçə qram duz çökər? Deməli, baxın, burada nə qədər verib özü? 100 milli, düzdürmü? 100 millidə 50'dən 25'ə, 25'in 50'yə. Yəni 50'dən 25'ə nə qədər çöküb? 25'ə. Deməli, 100 millidə çökmə 25 qədər. 25'i çöküb. Bəs 50 millidə nə qədəri çökər? X. Buradan X da çıxır. 12 onda 5. 12 onda 5. Yenə 63'də də
100 millidə 30-u çökür, bəs 20-də nə qədəri çökər? 6-sı çökər. Sonra gəldik biz deməli 64-cü suala. Deməli baxırıq 64-cü suala. Deməli bizə deyir ki, qrafikdə x, y duzunun 100 ml üstə həll olmasından temperaturun asılılığı verilmişdir. 20 dərəcədə 200 ml üstə 30 qram x, y duzu həll edilmişdir. Bu məhlulu 20 dərəcə doymuş məhlula gətirmək üçün məhlula minimum neçə qram x, y duzu əlavə etmək lazımdır. Deməli, uşaqlar, 100 millidə və 20 dərəcə Selsidə. 20 dərəcə Selsidə nə qədərdir? Burada göstərilir. Baxın, 20 dərəcə Selsidə 25 qramdır. Deməli, 100 millidə nə oldu? 25 qram. Və 200 millidə nə qədər olar? X. Buradan X eləyir 50. Sonra bizə deyir ki, 30 qram x, y duzu həll edilmişdir. Nə qədər əlavə eləməliyik? 50 olması üçün 30-a nə qədər əlavə eləyərik? 20. 50-dən çıxırıq 30-dur. O da eləyir 20. Bu şəkildə həll olunur. 65. Baxın, deyir ki, 20 dərəcə Selsidəki 800 qram doymuş məhlul 50 dərəcəyə qədər qızdırılır. Alınmış məhlulu doymuş hala gətirmək üçün məhlula 50 qram x duzu həll edilərsə, y-i hesablayın. Buxarlanma nəzərə alınmır. Yaxşı. 20 dərəcə Selsi verib, 50 dərəcə Selsi verib, 600-dür KH-ı, burada da y-dir. Deməli, 1000 milli suda litr verir, baxın. Deməli, bu 1000 milli deməkdir. 1000 milli suda 600 də burada da 1000 milli suyumuz var. 600 də bu nə idi uşaqlar? Maddə. 600 qram maddə, 1000 milli də su. Deməli, məhlulumuz onda oldu bizdə nə qədər? 1600 məhlul. 1600 məhlulun 600 qramı bunun duzdursa. Bəs 800 qram məhlulda nə qədərdir? 300 qram duz. Bax, yazıram. 1600-də 600 qram maddə varsa, 800 qramında da x-dir. X da buradan eləyir 300 qram. Deməli, oldu 300 qram bizdə nə? Duz. Düzdür mü? 800-ün 300-ü duzdursa nə qədər sudur? 500-ü də sudur. 500 su. MX-imiz, yəni duzun kütləsi 300 idi. 50 qram da əlavə oldu. 300 üstə gələk, baxın 50 qram. Nə qədər elədi? 350. Suyum nə qədərdir? 500-dür. O zaman KH tapaq. KH da bərabərdir. Duzun kütləsi 350-ni bölürük suyun kütləsi 500-ə. Vururuq 1000-ə. Bu da eləyir 700. Cavabımız nədir? 700. Bu da 65-ci sual idi uşaqlar. 66-ya gəlin baxaq. Deyir ki, 200 qram suda x maddəsi həll olunaraq 40 dərəcədə hazırlanan doymuş məhlulun kütləsi 250 qram olmuşsa, m-i hesablayın. Baxın, bu m-i. Deməli, nə edirik? Maddəmiz deyir ki, məhlulun kütləsi, məhlulun kütləsi 250-dir. Suyun kütləsi onda verib 200-dür. Onda belə çıxır ki, duzun kütləsi nə qədər olur? 50 olur, düzdürmü? 50 də x, yəni duzun kütləsidir. İndi 200 qram suda, əgər 50 qramdırsa duz, bəs 100 qram suda nə qədərdir? Su, x. X deyilir 25. İndi bir də izah edirəm. Baxın, 200 qramı sudur, 250 qramı da məhluldur. Onda yerdə qalan nədir bizdə? Duzun kütləsidir. Deməli, 50 qram nəyimiz var imiş? Duzumuz var imiş, düzdürmü? 50 qram duzumuz var imiş. 200 qram suda 50 qram duz varsa, burada göstərib ki, 100 qram su.
100 qram su da x-dir. X-a tapdım ki nə qədərdir? 25 imiş. Deməli, m-imiz neçəymiş? 25 imiş uşaqlar. Aha. Gəlin baxaq 69-cu suala. Nə deyir? Deyir, müxtəlif cinsli qarışıq və eyni cinsli qarışıq uyğunluğu müəyyən edin. Təbaşir tozu su biz bilirik müxtəlif cinsli qarışıqdır, düzdürmü? Eyni cinsli qarışıq odur ki, bir-birində həll olsun. Müxtəlif həll olmayanlardır. Təbaşir tozu həll olmur, yağ həll olmur suda. Amma şəkər tozu həll olur. Metanol spirtdir, spirt suda həll olur. C ilə Y də eyni cinsli qarışıqlara getmiş oldu. 70-də nə deyir? Doymuş məhlul verib bizə və həll olma misallarını istəyir. Uşaqlar, suyu verib, duzu verib. Düsturda yerinə qoyarsınız hamısını. Yəni, KH bərabər MX-ı M suya böləsiz. Vurasız 1000-ə. Yəni, məsələn, 20-ni böləsiz 200-ə, vurasız 1000-ə. Neçə eləyir? 100. Deməli, 1-ə getdi Y. Sonra eyni zamanda bu 20-ni 50-yə böləsiz, vurasız 1000-ə. Deməli, 50 ilə 1000-i ixtisar aparsaz, 20, 20, 400. Burada gedir A variantı. Burada 30-u böləsiz 200-ə, vurasız 1000-ə. O deyilir 600 eləməli. Dəqiqə 5, 5 də 30, 200, 200-ün içində 5 dəfə, 5 dəfə də 30-un 150. 150 hansı variantdadır? D variantındadır. 71-də eyni qayda. Gəlin 72-yə baxaq. Deməli, deyir 250-nin 20% məhlulunda 50 qram verilmiş temperatur alınan məhlul üçün uyğunluğu müəyyən edən duzun həll olma misalı, suyun kütləsi, duzun kütləsi. Deməli, birinci 250 20%-ni tapırıq. Eləyir nə qədər? 50 qram duz. Bax, 50 duzdur. 250-dən də 50-nin çıxanda 200 də sudur. Sonra bizə nə deyir? 50 qram deyir duz əlavə olunsun. 50 qram duz əlavə olunca KH-ı tapaq. KH M duz bölək M su deyil, demə. M duzumuz 50 idi. 50 də əlavə olunur 100. Bölürəm suyun kütləsini 200-ə, vururam 1000-ə. 5, 500 edir. Deməli, KH-ım 500-dür. Suyun kütləsi 200-dür. Duzun kütləsi nə qədərdir? 50 duz var idi. 50 də əlavə olunur 100 oldu. 1, 2,